Herkəsə salam, hər vaxtınız xeyir olsun. Bugün hazırlanması olduqca asan, özümün də ilk dəfə hazırladığım kəkin ünvanının hazırlanmasını sizlər üçün təqdim edəcəm. Buyurun, keçək hazırlanmasına. Bizə lazım olan ərzaqlar bunlardır. 300 qram badam, 300 qram şəkər tozu və şəkər tozunu ayrı-ayrı hissələrə bölmüşəm. 150 qram, 100 qram, 50 qram və 70 ml su, 50 qram isə kərə yağından istifadə edəcəm. Əvvəlcə tavaya 150 qram şəkər tozunu əlavə edirəm və 70 ml suyu əlavə edirəm. Suyu da əlavə etdikdən sonra 300 qram badamı əlavə edib qarışdırıram. Su buxarlanıb şəkər badamın canına hopana qədər qarışdırıram. Gördüyünüz kimi su artıq çəkilməyə başlayır. Suyu artıq demək olar ki, çəkildi. Bu sırada 100 qram şəkər tozunu üzərinə əlavə edib, yaxşı-yaxşı qarışdırıram. Gördüyünüz kimi şəkərlər artıq badama yapışdı. Badamları qazandan götürürəm və tavaya 50 qram şəkər tozunu əlavə edib əridirəm. Artıq əridi şəkər tozu. İndi isə badamlı mindalı üzərinə əlavə edib 1-2 dəqiqə yaxşı-yaxşı qarışdırıram. Daha sonra üzərinə 50 qram kərə yağı əlavə edib qarışdırıram. Kərə yağını əlavə etdikdə şəkər mindalının həm qoxusu gözəl olur, həm də üzəri sərt olmur. Yağ əriyib bütün badamın canına hopana qədər qarışdırdım. İndi isə soyuması üçün ayrı bir qaba əlavə edəcəm. Artıq şəkər mindalımız hazırdır. Gördüyünüz kimi hazırlanması olduqca asan idi. Hər kəs evində hazırlaya bilər. Satışda olan mindaldan qat-qat dadlıdır və qiymət baxımından da qat-qat ucuz başa gəlir. Hazırlayanlara nuş olsun deyirəm. Göz haqqınızı halal edin. Sağ olun, salamat qalın.